Yaxşımsınız. Mənim ismim Tahir Mütəllib Qahiri. Mən 13 ildən bəri Germaniyada yaşayıram. Mənim dadam ismim Mütəllib Sıdıq Qahiri. Dadam Uyğurların danlıq dil tədqiqatçısı. Dadam bu il 69 yaşda, dadamın salamətliyi intayın açar. Mənim əlaqəm, ailəmlə bulağa əlaqəm 2017 il 10 ayın 18-ci günü üzülgəydi. Bu il 3-cü ayının 1-ci günü tuyuqsuz ödüklə saxçılarının nazarıydı və oralaşdırıcı qazası mənimlə alaqlaşdı və şunudun başlayıb, hər iki kəptədə bir qətim qısqa telefon qısam, öyə qısqa telefon qısam bulduq alaqını mən sözlədi. Bu il 8-25-ci günü gecə şunda iki kəptə bir qətim telefon görüşüb tərətdim. Lekin bu əbdə ahırdan ne çıxıqdım, onun ne çıxıqdım adamın qol telefonu telefon qıqan bolsam, telefon elmədi. Başqa sılavla alaqlaşdırışqan bolsam, öyüdün əşqanaq cavab kəmidi. Şunun üçün hazır dadamın tutup getirilgenlikin endiş kıvatı mən. Bu endişem asasız emez. Çünkü dadam bultu yılın 2018 yılının oturlarda Kaşkarik Sakşatırbı'nın kanunsal tutup getirilgen ve bu yıl 3. ayının birden başlayıp öyle demeli vatattı. Şunun üçün ben dadamını şu 2019 yıl 9 ayının 16. günü saat 23 vaxt saat 13 geçe dadam ailemdeki birisi Yakum sakçılar mənimle alaqlaşışını ümit kılmen. Alaqlaşıp dadamın her işgeliğini bana deyişini ümit kılmen. Eğer ondaq bombasa, ben dadam tutup gitli. Yeni bir qatım kanunsal tutup gitlip tu dəb. Xalqara akbaratlağa bu vaxt sözləymen ve dadamın erkenlik üçün qatı erkek ötümen. Sözüm tükü. Rahmet.